Salam, Məntiq və İnformatika kanalının izləyiciləri. Bu gün sizlərə müəllimlər üçün imtahanı hazırlayanlar üçün e, məntiqdən e, izahlı testlər verəcəyəm. E, hər bir e, videomuzda, belə bir videomuzdan 10 dana test izah edəcək. Dərsimizə başlayaq. E, birinci testimizdə bir məsələ verilmişdir. Məsələni ilcavəl oxuyaq. Asif maşından evə aldığı qarpızları daşımalıdır. O, hər səfərində ən çoxu 2 qarpız aparmaq iqtidarıındadır. Maşında isə 11 qarpız var. O halda Asif qarpızları ən azı neçə dəfəyə evə çatdıracaqdır. Bunun üçün ilk olaraq verilmiş qarpızların sayını 2-yə bölmək lazımdır. Nəyə görə? Çünki bizdə burada deyicək ən azı burdan qeyd edəyə ən azı Neçə dəfə dediyinə görə 11-i 2-yə bölədi. 11-i 2-yə böldüyümüz zaman cavab 5, qalıq isə 1 olur. Yəni 5 dəfə getdi zaman 2 dənə qarpız gətirə bilər. Bu 5 dəfə olur. Yerdə qalır 1 dənə qarpız. Bu 1 dənə qarpızı da gətirmək üçün bir dəfə gedib gəlməlidir. Bunun üçün 5^1 = 6. Deməli, Asif 6 dəfə e, gedib gəlməlidir. Cavabımız Y variantı olacaqdır. Növbəti testimizdə ardıcıl nömrələnmiş 4 qapı göy, yaşıl, qırmızı, sarı rəngləri ilə rəngləndiyibdir. Sarı qapı göy və yaşıl qapıların arasındadır bu cümlənə biz tətbiq edək. Sarı qapı göy və yaşıl qapılan arasında olduğuna görə biz sarı rəngi ortada, sarı və göy, yaşıl kimi qeyd edəlik. göy yaşıl Təbii ki, bu cümlədən biz göy və yaşılın yerinə də, də dəyişə bilərik növbətə cümlədə isə bunu tam aydın bizə verəcəkdir. Yaşıl qapı qırmızı qapıdan dərhal əvvəlki qapıdadır. O zaman, eee, qırmızı qapını biz bura yazsaq, qırmızı qapıdan əvvəl yaşıl qapı olacaqdı, çünki bu cümləyə əsasən yaşıl qapı qırmızı qapıdan dərhal əvvəlki Dərhal əvvəlcə, yəni ondan 1 dənə əvvəl qapı yaşıl qapı olmalıdır. Əgər biz yaşılı bu göyün yerində yazmış olsaq, bu zaman dediyim birinci cümlə ilə ikinci cümlədəki verilən şərtlər uyğun gəlməz. Deməli, sıralama bu şəkildə olacaqdır: göy, sarı, yaşıl, qırmızı. Cavabımız yenə də E variantı olacaq. 3-cü testimizdən belə bir ə, test verir. Digərlərindən ciddi bir xüsusiyyətinə görə fərqlənən variantı seçin. Burada 4 dana ə, söz bir-birinə uyğun, digər, digər bir sözsə həmin sözlərdən fərqlənir. İndi gəlin sözlərimizi oxuyub və onlardan hansı fərqlidir seçək. Ayaq, burun, əl, göz, qulaq. Burada ə, fərqli olan burun olacaqdır. Nədir? Çünki 2 e, ayaq, 2 əl, 2 göz və 2 qulağımız var. Ancaq bir dənə burnumuz olduğuna görə burada fərqli variant e, burun olacaqdır. Cavabımız B variantı olacaqdır. 4-cü təsdiqimizə keçək. A1 düzbucaqlı şəkildə olan vərəqdir. Gördüyümüz kimi burada bizə A1 Düzbucaqlı formasında olan vərəq verilmişdir. Daha sonra dəcə o qatlanaraq açıq fiquru gördüyümüz kimi qatlanır. Bu formada, yəni üçbucaq burdan aşağı istiqamətdə qatlanır və açıq e, formasında fiqur aldı edilir. O da yenidən qatlanaraq A3 fiquru. Yəni buradan da yuxarıya doğru qatlanaraq A3 formasındakı fiquru alırıq. Daha sonra A3 fiqurunu, gördüyümüz bu A3 fiqurunu A4 formasında kəsirik. A4 formasında gördüyümüz kimi burada ortadan dairə kəsilmişdir. Biz vərəqi açdığımız zaman orta hissədə tam bir dairə olacaqdır. Tam bir dairə olduğuna görə 3-cü və 4-cü bizim cavabımız ola bilməz. Və Burada gördüyümüz bir dənə kəsik anola gəlmişdir. Bu kəsik zamanı bir hissədən, yəni sadəcə bu hissədən kəsik aparıldığına görə kvadratın iki tərəfində kəsik ola bilər. Buna görə 5-ci və 1-ci də bizim cavabımız ola bilməz. Burada sadəcə qalır 2 variantı. Onda cavabımız olur B variantı. 5-ci testimizdə bizə deyilir: Xətlərin köməyi ilə hərflərdən üç söz düzəlib. Onlara uyğun variantı seçin. Gördüyünüz indi bu hərfləri qeyd edirəm. C, A, M, A. Cana heyvan kimi qeyd edilmişdir bu testdə. Ona görə ə, bir sözümüz heyvan olacaqdır buna görə də A variantı, E variantı, D variantı cavabdan çıxacaqdır. Digəri də budur C oldu buna görə C and the a. C də də şəhər adıdır. Ona görə C bəndə gedir. Qalır B bəndi. 6-cı testimizdə bizə bir ardıcıllıq verilmişdi. Bu ardıcıllıqda gördüyümüz kimi bizdən bu sualı soruşur.

बराbardır 18. Deməli biz sualın yerində olan rəqəm tapmaq üçün 11-in üzərinə 18 gələcək. Cavabımız olacaq 29 C variantı. Növbəti 7-ci testimizə baxaq. Burada gördüyümüz test şifrələmənin bir növü sayılır. E, gördüyümüz üzüntü sözündə yazılıb 4, qalib sözündə 5, istisna sözündə 5, müstəqillik sözündə isə bizdən soruşur. Buradakı e, 4 e, üzüntü sözündə olan e, müxtəlif hərflərin sayını göstərir. Yəni üzüntü sözündə 4 dənə müxtəlif hərf var. Ü z n və t Qalib sözündə gördüyümüz kimi hamısı fərqli olduğuna görə 5 dənə fərqli hərf var. İstisna sözündə də 5 dənə fərqli hərf var. i s t n və a İndi biz müşteyəli sözündə fərqli olan hərflərin sayını tapmalıyıq. m ı s t ə g i l və ç. İndi burdakı hərfləri saydığımız zaman 1 2 3 4 5 6 7 8 9 dənə müxtəlif hərfin olduğunu görəcəyik. Deməli, burada cavabımız A variantı olacaqdır. 9-cu. Perimetri 100 metr olan düzbucaqlı şəkildə bağçanın ətrafına çəkilmiş hasar, kvadrat şəkildə bağça üçün istifadə olunarsa, bir tərəf nə qədər hasar çəkilər? Bu üçbucaq 300 metr istifadə olunubsa, deməli kvadrat üçün də 100 metr istifadə olunacaq. Bir kvadrat kvadrat üç şəkləcək burada. Bir kvadrat gördüyümüz kimi bu kvadratdır. Bir kvadratın perimetrini tapmaq üçün hər tərəfini cəmləmək lazımdır. Bir kvadratın da ə, hər tərəfi eyni olduğuna görə, yəni hər bir tərəfi eyni olduğuna görə cəmlədiyimiz zaman 4a edəcəkdir. Dördağını da biz 100-ə bərabər etsək, A buradan bərabər olar 25-ə. Yəni bir tərəf üçün 25 metr istifadə olunur. Deməli cavabımız burada C variantı olacaqdır. Belə nihayet sonuncu testimiz A bir operator testidir. Burada gördüyümüz kimi 44 və 12-dən 20 alınıbdı. Biz burada ikinci tərəfi 2-yə vurduğumuz zaman və birinci tərəfdə 2-yə içə, ikinci tərəfi çıxdığımız zaman cavabı almış oluruq. Yəni bu operatorda işləyəcəyimiz funksiya a - 2 * b kimi olacaqdır. Birinci tərəf burada 44 - 12-ni 2-yə vurduğumuz zaman 24 bərabərdir 44-dən 24 çıxdığımızda 20 52 çıxılsın 22 30 64 çıxılsın 32 32 və nəhayət 48 çıxılsın 13-ü 2-yə vurduğumuz zaman 26 edəcəkdir. 48-dən də 26 çıxdığımız zaman 20 2 olacaqdır. Deməli bura da cavabımız B variantı olacaq. Dərsimiz bu qədər. Nöbətə dərslə də müəllimlər üçün ondunu test izah edəcəyəm. Hər hansı bir sualınız olarsa, şərhlərdə yazmağı unutmayın kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Əgər videonu bəyəndinizsə bəyən düyməna da basmağı unutmayın. Hər növbədə növbəti dərslərdə görüşərik.